Bugün Azərbaycanla sərhəddə baş verən atışma nəticəsində Ermənistan ordusunun bir əskəri ölüb, bir neçə yaralısı var. Bu barədə Ermənistan Müdafiə Nazirliyi məlumat yayıb. Ermənistan Müdafiə Nazirliyi yaralıların sayının dəqiqləşdirildiyini bildirib. Qeyd edək ki, Azərbaycan Müdafiə Naziri bugün saat 12:00-dan etibarən düşmənin Kəlbəcər rayonu ərazisində yerləşən Azərbaycan ordusunun mövqelərini atəş altında saxlamağa cəhd etdiyini açıqlayıb. Bölbələrimiz tərəfindən qısa müddət ərzində görülən cavab tədbirlər nəticəsində qarşı tərəf susdurularaq onun təxribə xarakterli fəaliyyətləri dayandırılıb. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır deyə rəsmi açıqlamada bildirilib.